Salam kanalımızın izləyiciləri. Bugün Abşeron rayon Masazır qəsəbəsində tam yaşayışlı bir ərazidə, geniş küçədə yerləşən məktəbə, marşruta çox yaxın bir məsafədə yerləşən belə gözəl, möhtəşəm evimizi çəkilişinə gəlmişik. Yəni evimiz məktəbin maksimum deyərdim 50 metrliyində yerləşir. Bütün xətlər çəkilib, kanalizasiya mərkəzidir. Həyətin göstərir, rahatlıqla 2 avtomobil, 3 avtomobil daxil ola bilər. Evimiz 24 saat kamera müşahidəsi altında izlənilir. Gezi işıqlandırılması üçün plafonlar quraşdırılıb. Orada belə bir gül çiçəyi üçün kiçik də olsa bir yer nəzərdə tutulub. Evimizin sənəti paket kupdadır, dövlət ipotekasına yararlıdır. Evimiz 2 mərtəbə 4 otaqdan ibarətdir. Amma 3 mərtəbədə demək olar. Çünki hündür zirzəmisi var. 3 metr 40 sm hündürlüyündə zirzəmi var. 3 otaq yerləşir. Buranı da təmir edib istifadə etmək olar. Hətta icarəyə də vermək olar. Hər hansısa bir sahəyə. Məsələn, kursa falan. Yəni birinci zirzəminin üstü, birinci mərtəbənin üstü beton monolitdir. Yəni həqiqətən evimiz keyfiyyətlə tikilmiş bir evdir. Sırf qoşadaşla inşa olunub. Qiymət çox münasib bir qiymət təklif olunur. İnşallah axırda vurğu verilir. Daxil olduqda döşəmə istif oldu. Pəncərələr, şəbəkə pəncərədir. Öz həyətinə baxın. Daxil olalım. Qonaq otağına gözəl bir tevestent yığılıb. Evimiz çox zövqlə təmin olunub. Taz qapılardan istifadə olunub. Şəbəkə pəncərədir. Öz həyətinə baxın. Otağın genişliyi isə göz qabağındadır. Birinci mərtəbədəki sanitar qovşağı və hamamın duş kabinə üçündə yer nəzərdə tutulub, hazırdır. Keçək ən çox xanımların arzuladığı, ən çox istədiyi geniş mətbəsi. Pəncərəsinin qarşısı açıldır, bir maniyesi yoxdur, yəni açılıqdır. Döşəməsi də istif oldu. Mərtəbələr arası beton monolitdir. Yəni ev haqqında danışdığımız bitmir. İkinci mərtəbədə eyvan sahəsində çıxışı var. Evin yerləşdiyi ərazi tam yaşayışlı bir ərazidir. Küçəsi geniş bir küçədir. Məktəbin maksimum 50 metrliyində yerləşir. Marşrutda da həmçinin çox yaxın bir məsafədədir. İkinci mərtəbədəki otaqlardan biri göstərəcəksə, otaqların genişliyi həqiqətən çox genişdir. Otaqlardan ikincisi, yəni pəncərələrin qarşısını heç bir maniyə kəsmir. Keçək ikinci mərtəbədəki sanitar qovşağı və hamamı. Burada